müşavveqiyiz kim idi? Kimdən çoxlar ilham aldınız? Kim dalınızda durdu? Həmişə bilərdi, təşviq edərdi, himayət edərdi. Sual iki bəxşi vardı sualda. Bir müşavvik ki, mənim nəzərimə yersiz bizatlı şairə müşavvik məhnisi yoxdur şair olmağına olandan sonra ayrı yolunun devamına. Vəli ilham almaq niyə? Şairin bir insanın, arif adamın, bunlar şair, yazar, alim, dini, xətib, bunların həmişə hadisələr zindəqanlığıdır. Təkvin verir, şəxsiyyətinin təkvini edir. İlham almaq, bilirsən, şey demək bir istedadır. Xudadadır, Allah vergisi istedaddır. Amma ondan, o istedaddan səndə olub olmadığından bir bilmək lazımdır. Bir də o dünyanın içində yaşamaq lazımdır. Mənə zaten Allah vergisi həmən atamın, ki nə tənə mənim atam, bütün Türk dünyasının və betəbə o İranda yaşayan Türklərin atası olaraq, mənəvi atası olaraq da Dədə Kazımın ailəsində böyüyən uşağa lazım deyil, ayrı bir müşavvik. Zaten o tür böyük arifin evində böyüyürsən. Bu özü həmişə gecə, günüz, yatan vaxt, oyaq vaxt, çöldə, eşikdə də Dədə Katibinə şeir ilə böyüyürsən. Təbiidir, normaldır, doğaldır ki, sən o yolu gedəsən, əgər istedadın olsa. İkinci şərtdə də bir şeylərdə nə qədər gəlməsən, o elmi genetik tərbiyyən insana irs də yetirə bilir bu hissilər. Mənə də Dədə Katib ustadım olaraq, atam olaraq, ondan ilham olaraq, ilham qaynağı ola bilir. Amma geçici zaman içində insanın şeirinin həm təkamülünə, həm bir səbkin, təkvin tapmağına bir ittifaqlar düşür hər şairin zindəqanlığında. Şeirinə cəhət verir. Dədə Katib bir alimi dinidir. Ona görə onun %100 şeirləri ulum-i məzhəbi, ulum-i Qur'an'dan nəşət almışdır. Ya Şəhriyarı məmulən eşitmişik, bir macirai eşkisi şeirinə 10 muqı verdi. Və cəhət də verdi, sizin buyduğunuz kimi yön verdi. Təbiidir, mənim də şeirlərim aşıq ədəbiyyatında olsa da, Dədə Katibdən %100 təsir alsa da, zaman içində Dədə Katibdən o məktəb olaraq ayrılıqlı, biraz fərqli hadisələr əsərində biraz səkkimiz fərq elədi. Amma qalib həmən hicayı klasik qalibdir. Mənim mənbə ilhamım Dədə Katibdir, qaynağım ustadım Dədə Katibdir. Amma xub, insanın yaşayışında, o turizm nəfsində hadisələr də cəhət verə bilir.